Övladlarınızda dünyaya gəlməzdən öncə Down sindromunun, autizm sindromunun və genetik xəstəliklərinin müəyyən edilməsi sizin üçün çox vacibdir. Traton klinikasının burayı laboratoriyasıdır. Klinikanın laboratoriyasının rəhbəri Eldar Əliyev sizə detallı məlumat verəcək. Salam, mən doktor Eldar Əliyev. Kraton klinikası Broyen laboratoriyasında Tural bəyin suallarına cavab veririk. Tural bəy bizə yönətdiyi suala görə biz hamiləlik mərhələsində uşağın genetik xəstəliyi taşıyıb-taşımadığının cavabını vermək istəyirik. Uşaqlarda bəzən doğumdan sonra Down sindromu, Turner sindromu, Klinefelter sindromu kimi müxtəlif genetik xəstəliklərə rast gəlirik. Bu xəstəliklər ailədə ciddi həm maddi, həm də ki, psixoloji travmalara səbəb olur. Bunun qarşısını almaq üçün övladlarımızın zamanında genetik testini edərək genetik xəstəlik olub-olmadan müəyyən etməyə ehtiyac vardır. Biz Kraton Klinikası Broyen Laboratoriyası olaraq hamiləliyin 9-cu həftəsindən etibarən bu uşaqlarda genetik xəstəliklər olub-olmadan müəyyən edirik və sağlam uşaq dünyaya gətirməyinizə kömək edirik.